Ölkəmizdə son dövrlər dəniz nəqliyyatı vasitəsilə yük daşımalarının sayı hər keçən gün artmaqdadır. Belə ki, Azərbaycan Xəzər dənizi vasitəsilə xüsusilə qonşu ölkələrlə hər gün yeni ticari əməkdaşlıqlar və iqtisadi əməkdaşlıqlar qurur və bugün biz Zığda yerləşən Zığ gəmi təmir tikinti zavodundayıq. Burada tam olaraq hansı işlər görülür, birlikdə tanış olacaq. Zavodda müxtəlif növ gəmilərin həm təmir bərpası mümkündür, həm də gəmilər üçün burada sifariş əsasında fərqli növdə ehtiyat hissələri hazırlanır. Geniş ərazidə bərə, roro, tanker tipli gəmiləri görürük. Yanında dayandığımız Merkür bərəsinə uzaqdan bir kapitan yaxınlaşır. O, ömrünün 46 ilini dənizçiliyə həsr etmiş Nadir Abbasovdur. Gəmisində görülən təmir işləri ilə yaxından tanış olmağa gəlib. Kapitan üçün gəmisi çox vacibdir. Çünki kapitan deməli, çalışır ki, dənizdə olanda gəminin yükün, insanların həyatını təhlükə olmasın deyə çalışır ki, gəmi yaxşı vəziyyətdə olsun. Çünki dənizçi evdən çox dənizdə çox olur. Çünki ömrünün çox payını dənizdə keçirir. Dənizçi peşəsi də çətin olsa da, haradasa da dənizçi peşəsini seçmək üçün dənizi sevmək lazımdır. Uzun yol səfərlərinə çıxan, dəfələrlə beynəlxalq sularda gəmilər idarə edən kapitan bildirir ki, Xəzər dənizində gəmi idarə etmək bir çox dənizlərdən daha çətindir. Çünki Xəzərdə fırtınalı havalar çox olur. İlin demək olar ki, 300 günü fırtınalı havalardır. O fırtınalı havalarda da ki, yəni ki, təcrübə çox öz sözünü deyir. 10 metrə qədər olur dalğanın hündürlüyü. Gəmi üçün çox təhlükəlidir. 4 metr, 5 metrdə gedən vaxtımız da olub. Ancaq təhlükə tək bununla bitmir. O, Xəzərdə heç vaxt unutmadığı hadisələrlə də rastlaşıb. Həştərxan limanından, Ənzəl limanından, Maxaçqaladan bir 30-40 km şimal hissəsində dayanmışdıq dənizdə. Bir dəfə elə oldu ki, həmin o dəniz qulduru dediyimiz bizə də yaxınlaşıb silahlı. Biz tez oradan, yəni lövbəri yığıb çıxmışıq oradan, arıq uzaqlaşmışıq. Yəni bizdən çox şeylər tələb edirdilər silah gücünə, yəni olub belə bir hadisə. Yəni Xəzərin sularında? Bəli, Xəzərin sularında da olur belə bir hadisə. Yəni ki, bu ən çox deyirlər ki, o Somali ətrafında olur belə şeylər, amma yəni özüm şahid olmuşam, Xəzərdə də olub. Deyim sizə 2007-ci ildə. Nadir Abbasov bildirdi ki, müasir texnologiyalar onların işini çox asanlaşdırıb. Yetər ki, yola çıxmazdan əvvəl hər cihazın işləy olduğundan əmin olasan və vaxtında təmir olunsun. Hazırda zavodda təmirdə olan Merkuri gəmisi 3 mərtəbəlidir və əsaslı təmir olunur. Belə ki, aşağı mərtəbədə avtomobillə səyahət edənlərin avtomobilləri yerləşir. Bu mərtəbədə xətlərdən də göründüyü kimi məhz qatarlar olan hissədir. 3-cü mərtəbə, son mərtəbədə isə insanlar səyahət edə bilərlər və hazırda bu gəmi əsaslı təmirə gəlib, işlərsə yekunlaşmaq üzrədir. Necə gedir işlər? Çatdıra biləcəksiniz? Bizim çatdırmadığımız hələ iş olmur. Uğur olsun, yorulmayasın. Sağ olun. Zavodda çalışan bütün ustalar gördükləri işin necə məsuliyyətli olduğunu bilirlər. Çünki buraxılan ən kiçik səhv ciddi fəsadlara yol aça bilər. Buna görə də hər kəs öz işinə diqqətlə və peşəkarlıqla yanaşır. Zığ gəmi təmir tikinti zavodunda 1000 nəfərə yaxın əməkdaş çalışır. Zavodun tərkibində 5 bölmə var ki, təmir işləri ilə məşğuldur. Gəmi gövdə qaynaq bölməsi, mexaniki təmir bölməsi, elektrik quraşdırma bölməsi, gəminin boyanması bu bölmələrdən ibarətdir. Eyni vaxtda demək olar ki, bir neçə gəminin təmiri ilə məşğul ola bilir. Gəmilər 5 ildən bir əsaslı təmirə gəlir. Zavod həmçinin gəmi sistem və qurğularının, elektrik və radionavigasiya avadanlıqlarının, mühərriklərin, cihazların quraşdırılması və sazlanmasını, dalğıc və sualtı hidrotexniki işləri, gəmilərin doka qaldıraraq sualtı gövdə, sükan və vintlərinin yoxlanılmasını, onların təmizləmə və rəngləmə işlərini, hava ilə doldurulan xilas etmə sallarının, hidrostatik ayrıcı qurğuların, fərdi xilas etmə vasitələrinin yoxlanılmasını, izolyasiya edən nəfəs aparatlarına texniki xidmət göstərilməsini və həmin aparatların təmirini həyata keçirir.
Azərbaycan iqtisadiyyatı üçün dəniz çox vacibdir. Bugün ölkəmiz Xəzər üzərindən 4 ölkə ilə qonşuluq edir ki, onların arasında da çox vacib ticari anlaşmalar var. Və bugün Azərbaycanın bu sahəyə verdiyi önəmi müxtəlif istiqamətlərdə görə bilərik. Belə ki, ölkəmizdə gəmi təmiri ilə yanaşı, eyni zamanda gəmi tikintisi zavodu da fəaliyyət göstərir. Həmçinin ölkəmizdə yerləşən Dəniz Akademiyasının məzunları bugün beynəlxalq sularda daha böyük gəmilərə yön verirlər.